Ha. Demə müəllimlər, dərsimiz atmosfer idi. Daha doğrusu küləklər, sonra nə idi yadımdan çıxdı dərsimizin adı? Bir dəqiqə baxım. Küləkləri vermişdim. Sonra havada su buxarını vermişdim hələ. Bir də yağıntı, yağıntıların paylanması. Tamam, başlayaq. əvvəlcə küləklər olan hissəni, bir dənə ekranı paylaşım. Hamıya geldi ekran. Güneş hamı size de geldi ekran. Bəli, geldi. Tamam. Başlayaq. Günel Hanım. Küləh nəyə deyilir? Deməli, külək yüksək təzyiq sahəsindən alçaq təzyiq sahəsinə doğru havanın üfüq istiqaməti yerin dəyişməsinə külək deyilir. Aha. Küləyin gücü, sürəti, rejimi, istiqamətinə görə xarakterizə olunur. Küləyin gücü və istiqamətini nədir ölçən? Flügerlə ölçürük. Küləyin gücü və istiqamətini flügerlə ölçürük. Aha. Sürətini isə anemometrlə təyin edirik. Aha. Anemometrlə təyin edirik. Küləklər rejiminə görə, yəni müddətinə görə neçə qrupa bölünür? Rejiminə görə sutkalı, mövsümü və daimi küləklərə bölünür. Aha. Mövsümü sutkalıq daimi küləklərə bölünür, düzdür? Mən indi külək çəkəcəm, siz adını deyəcəksiniz. Yaxşı? Yaxşı mən. Həm adını deyəcəksiniz, həm istiqamətinin doğru və ya yanlış olduğunu deyəcəksiniz. Yaxşı mı? Buyurun, hansı küləkdir bu? Bunlar patsatlardır, amma cənub yarımkürəsində belə deyək də şərqə doğru, qərbə doğru çəkilməli idi. Necə? Çağırırsın səhv çəkmişsiniz mən. Hansı tərəfə Şimal çəkildi? yarımkürəsindədir. Şimal yarımkürəsindəki doğrudur, düzdür mü? Şimal qərb. Şimal yarımkürəsində də yanlışdır mən. Hər ikisi Orada da yanlışdır. cənub qərbə doğru çəkməli. Hə, Hər ikisi deməli, yanlışdır bəli. deyirsiniz ki, belə çəkməliyik, düzdür? Bəli, Bunu da bəli, belə bəli. çəkməliyik, düzdür? Aysan. Bu Bəli. küləklərin adı nə idi? Passat küləkləridir. Tropik quşaqdan ekvatorial quşağa doğru əsən Aha. və quru materiklərdə quru, okeanlarda isə rütubətli hava yaradan Rütubətli hava küləkləri şəraiti idi. yaradırdı. Aha. Bu hansı küləkdir? Dərəcədən. Bunlar bu qütb küləyidir, amma yenə də yanlış çəkmişsiz oxlarım mənim. Hardan hara çəkməli idim? Belə çəkməli Ondan idim. cənub qərbə doğru. Belə. Bəli. Belə olmalı idi. Bəli, bəli. Bəli mənim. Deməli deyirsiniz ki, bunlar səhvdir, düzdür? Bəli mənim. Belə Bunlar olmalı. səhvdir. Cənuba və Aha. qərbə. Bəli. Mərkəz xətti 60 Bunlar da dərəcəli. qütb küləkləridir. Tamam. Mərkəz xətti 60 dərəcə olan enlik alçaq təzyiq sahəsi deyil mi? Alçaq Aha. təzyiqdir. Külək yüksək təzyiqdən alçağa doğru əsir, yoxsa alçaqdan yüksəyə doğru? Yüksək təzyiqdən alçaq təzyiqə doğru. Bəs onda niyə görə deyirsiniz ki, belə olmalıdır? Bəs bu 60 sizə nə deyir? Mən bu yuxarıdan çəkməlisiniz axı mən oxum və Ha. yaxarı yuxarıdan çəkməlisiniz. Yox, bəli, deməli idiniz ki, yuxarıdan çəkməlisiniz. Baxın, mən sizə deyirəm ki, bu ikinci dəfə çəkdiyim düzdür, Bəli, deyirsiniz ki, o bəli. mənədir. Mən oxu çəkdim, sadəcə olaraq. Aha, əgər belə çəkib, Yuxarı, həm eyni oxu, yuxarı iki dəfə çəkməliydi. bəli, belə versəydim, bəli, qütb küləklər deyərdiniz. Deməli, nə bu istiqamətdə verilən doğru deyil, nə də aşağı verilən doğru deyil. Deməli, hər ikisi Bəli, nə daş yan. istiqamətdə verilsə doğru deyil, düzdür. Aha. Mən oxu olaraq nəzərdə tutdum ona görə Yox, dedim, ox, tək başqa oxa dərəcə diqqət baxmadım. eləməyin. Bəs enliyə də fikir verin. Ki görün, enliyi düz vermişəm yoxsa yox. Yaxşı. Bir dənəsini də çəkim. Görün, düzdür, düz deyil.
Düzdür, sən hansı küləkdir? Düzdür, mənim bu qərb küləkləridir. Hansı yarım Cənub kürədir? yarımkürəsində qərb küləkləri. Təşəkkürlər. Cənub yarımkürəsində. Çox sağ olun. Səmay xanım. Şəhla xanım. Müəllim, mən deyisiz yoxdur, Rıza Quliyeva. Yox, Səma Allah veriyor. Səma Rıza Quliyeva sizə deyil axı. Səma Rıza Quliyeva. Buradayım. Buradadır. Var. Səma Xanım da burada. Hə, ayda, doğrudan heç bu Bəli. kağıza yazmamışam. O gün daxil elədim sizi. Hə, bildim, bildim. Bəli. Hə, Səma Rıza Quliyeva. Verim sualsa, yoxsa dinləyirsiniz? Buyurun, verə bilərsiniz. Tamam. Bir dəqiqə iştirak sizin qəbul edir. Əminə xanım. Aha. Deməli, onda Səma Rzaquliyeva, Səma Allahverdiyeva. Səma xanım sizə verdim sual, Allahverdiyeva. Gəl verim mənim. Tamam, yaxşı. Səma Rzaquliyeva, sizə verdim sualı. Sutkalıq küləklər deyəndə nə başa düşürük? Bris küləkləri gündüz sudan quruya, gecə isə qurudan suya əsən küləklər. Bris küləkləri. Gündüz necə olur ki, gündüz sudan quruya, gecə qurudan suya əsir? Gündüz suda temperatur aşağı temperatur olur. Aşağı temperatur olduğunda isə alçaq təzyiq olur. Yox, aşağı temperaturda yüksək təzyiq, yuxarı temperaturda aşağı təzyiq olur. Yüksək təzyiqdən alçaq təzyiqə doğru küləyin əsməsini Yəni göstərir. dənizdən quruya doğru əsir bu gündüz Aha. brizadan. Gündüz brizi hansı küləklə, hansı yağıntılar yaradır? Gündüz necə yağıntı başa düşmədim. Bəli, briz küləkləri hansı yağışların yağmasına səbəb olur? Bilmədim ya onu. Yağış vermir axı. Briz küləkləri yağıntı vermir. Sadəcə havada sərinlik yaradır. Yaxşı. Bəs dağdərə küləkləri necə küləklərdir? Dağdere küləkləri dağlıq yerdə iki dağ yamacının ortada su olur, iki dağın yamacı arasında əsən Yəni küləklərdir. gündüz O dərədə qədər gündüz dərədən yamaca doğru, dağa gecə isə yamacdan dərəyə doğru aslında əsir. gündüz dərədən dağa, gecə dağdan dərəyə. Düzdür mü? Aha. Aha. Hansı küləkdir? Küləklərdə istiqaməti düzlükdə yüksək təzyiq sahəsindən alçaq təzyiq sahəsinə doğru əsir. Yarım kürə olaraq Cənub yarımkürəsi. cənub yarımkürəsidir. Bəs bu hansı küləkdir? Qərb küləkləri. Doğrudur istiqaməti. Xeyr. Səhvdir. İki dəqiqə dəqiq baxın. Qütb küləyi dediniz. Baxdım. Qərb küləyi, indi çəkdiyiniz qərb küləyidir. Bu düz, bunu düz dediniz. Bəs bu? Aha. Yüksək təzyiq sahəsindən, aşağı təzyiq sahəsindən. Düzdür də məlum. Ay son. Cənub yarım kürəsində yerləşən nə küləyidir? Məlum, Qərb qərb küləyi. küləklərdir. Doğrudur. Bu cənub yarım kürəsindəki hansı materiklərə təsir göstərir? Cənub Aha, qərb küləkləri. yarımkürəsində. Aha, Antarktida, Cənubi Amerikanın qərb hissəsinə. Cənubi Amerikanın uzaqlar cənub qərb hissəsinə təsir göstərir, düzdür mü? Bəli. Antarktida Bəli. ətrafında da bu qərb küləklərinin təsirlə qərb küləkləri cərəyanı, Qərb soyuq qərb cərəyanı küləkləri var, cərəyanı, yəni məsələn. düzdür? Yaxşı. Deyin görüm bu nə küləkdir? Antisiklon deyin çəkdiniz qabalı dövrə. Antisiklon mərkəzində yüksək təzyiq, kənarlarında alçaq təzyiq, şimal yarımkürəsində saat əqrəbi istiqamətində hərəkət edir. Bunun hərəkəti saat əqrəbi istiqamətindədir, yoxsa saat əqrəbin əksinədir? Yox, təhv elədim. Saat əqrəbin əksi istiqamətində oxunuşlarına baxmalıdır.
Yox, sağda qərb istiqamətində daxil. Ay da çarptım. Cənub yarım kürəsində siklondur, düzdürmü? Bəli. Aha, şimal yarım kürəsində siklonla sağda qərbinin hərəkətinin əksinədir. Cənub yarım kürəsində Əksisinə. isə sağda qərbinin hərəkəti istiqamətindədir, düzdür? Ana. Ümumiyyətlə, bu təsvirdə nəsə bir yanlışlıq var. Görə bilmədim. Külək hardan hara əsir? Yüksəkdən alçağa yoxsa alçaqdan yüksəyə? Albertdan yüksəyə səhvdir. Yüksəkdən alçağa əsmərdim. Deməli nədir? Burada 750. Doxsan Burada 770 olsaydı. düzgün olur. Bəli, bax indi düzgün olardı cənab yarım kürəsində. Oldu. Bəli. Diqqətli olun. Yaxşı. Bizi dəqiqə işləsin qəbul edin. Yaxşı, deyin görün mənə siklonun yaratdığı hava şəraiti necə hava şəraitidir? Yağışlı, günəhli. Salam, axşamınız xeyir. Yağışlı, küləkli, buludlu hava şəraitidir, düzdür? Tamam, təşəkkür. Mərkəzində də pimento adlanır, Şimali Amerikada da bunu qalxın Yox, Şimali Amerikada qasırğa, Meksika körfəz sahillərində adlandırırlar. qasırğadır. Ama şərqi, cənub, şərqi, cənub Asiyada isə nə adlanır? Simet. Tayfunlar adlanır. Düzdür mü? Tayfunlar. Tamam. Simerç o xortum şəklində mərkəzdə qalxandır. Ona Şimali Amerikada tornado deyilir. Simerç və ya tornado. Təşəkkür. Səma Allah verdiyə bax. Keçdik mövsümü küləklərə. Nədir mövsümü küləklər? Küləklərə musallar deyilir ki, bu küləklər ildə 2 dəfə istiqamətini dəyişirlər. Küləklər qış aylarında materikdən okeana, Düz deyirsiniz. yayda materik, qışda materikdən okeana, yayda isə okeandan materikdən Yayda okeana. okeandan materikə, qışda materikdən okeana. Aha. Musonlar yerləşdiyi əraziyə görə neçə yerə bölünür? 2 cür olur. Biri var mülayim musonlar, biri de var tropik musonlar. Tropik musonlar əsasən tropik hava kütlələrinin sayəsində formalaşan musonlardır. Bunlar isə Yok yan yok. O siz kütlələr dediğiniz geyimlərdir. tropik siklonlarda, tropik hava kütlelerinin ekvatordan en çok uzaklaştığı sahelerde yer alan. Tropik musonlar hava Qısmasına görə. Yer tropik səthinin qeyri bərabər qızmasına görə formalaşır. musonlar bilirsiniz necə yaranır? Ekvatorial, ümumiyyətlə yarım kürələr üzrə bilirsiniz de yayda hava kütlələri qütblərə qışda ekvatora doğru hərəkət edir, düzdür mü? Bəlidir. Şimal yarım kürəsində yay aylarında hava kütlələri baxın bir dəqiqə. Ya baxın bir anlıq bir dəqiqə. Bax fərz eləyək ki bu ekvatorial enliklərdir da düzdür mü? Bax bura ekvator xəttidir. İndi tam düşməsə də düz tam düşdü. Bax tam dəqiqliyinə düşdü. Ekvator xəttidir. Burada ekvatorial hava kütlələrdir. Düzdür mü? Təsəvvür edin ki yay aylarıdır. Bu ekvatorial hava kütlələri üzü yuxarıya doğru nə edir? Təsir göstərir. Fikir verirsiniz. Nəticədə bax bu cənub şərqi Cənubi Asiya regionuna yayda ekvatorial hava kütlələri bol rütubət gətirir. Yayı olur nə? Yayı olur, yay olur isti, rütubətli. Düzdür mü? Aha, qış aylarında isə hava kütlələri üzü aşağıya doğru gələndə Mərkəzi Asiyada quru kontinental hava kütlələri bu ərazilərə təsir göstərir. Qış olur isti, quru. İsti və quru olur. Aysın. Yəni qış ayları quraq keçir. Dekabr, yanvar, fevral ayları quraq keçir. Bax tropik musonlar budur. Cənub şərqi, Cənubi Asiya regionunda hava kütlələrinin yer dəyişməsi ilə əlaqədar olaraq yaranan küləklərdir. Bəs tropikdən kənar musonlar, yəni mülayim qoşaqda yaranan muson. Tropikdən kənar musonlar isə bu da əsasən materiklərin şərq hissəsindədir. Bu isə quru və suya görə, yəni brizlər kimi quru və suya görə paylanan küləklərdir. Yayda materikdən Burada quru okeana. səthində Aha, deyin. quru səthinin qeyri-bərabər qızmasından yaranır. Yay aylarında əsasən quruya doğru əsir, yəni okeanla quruya. Qışda Aşkım, isə baxın belə, yayda bu şəkildədir, düzdür. Bu yaydır, yaylardır. Qışda isə tərsinə, bu Qışda istiqamətdə. Isə burudan okeana. Qış aylarında isə bu şəkildədir, düzdür mü? Həmçində Şimali Amerikada da bunu biz yeniyərik, müşahidə edirik. Materiklərin şəkildini göstərir. Aşkım. Bu olur tropikdən kənar musonlar. Deməli, muson küləklərinin təsiri altında olan ərazilərdə çaylar nə vaxt bolculuq olar sizə?
Çaylar esasen yay aylarında. Yaylarla sebep hemen bu okyandan gelen rütubetli hava Yalan. kütlelerinin təsiridir. Düzdür. Teşekkür. Şəhlə Hanım. Bəli. Eşidirsiniz? Eşidirəm. Nedir bu? Bu antisiklondur. Aha. Bu əqrəb istiqamətindədir. Uyğun gəlir şimal yarımkürəsinə. Deməli, şimal nədir bu? Antisiklondur, düzdür mü? Şimal antisiklondur. Niyə görə şimal yarımkürəsi olduğunu dediniz, cavab demədiniz? İstiqamətində hərəkət edir. Saat əqrəbinin hərəkəti istiqamətində, düzdür? Bəs cənub yarımkürəsində necə olardı? Cənub yarımkürəsində isə əksinə hərəkət edəcək. Buna da səbəb Korolis qüvvəsidir. Yaxşı. İndi antisiklonun mərkəzində havan, mən deyirəm, qalxan hərəkətidir. Doğru dedim, yoxsa yanlış dedim? Mərkəzdə şəlakətdir, yəni durğun havadır, yağıntısız havadır. Yox, qalxan deyil, enəndir. Aha, mərkəzdə təzyiq yüksəkdirsə, deməli havanın enən hərəkətidir, düzdür mü? Ümumiyyətlə, harda təzyiq Bəli. yüksəkdirsə, orada enən hərəkətdir. Harda alçaqdırsa, deməli qalxan havadır, düzdür? İndi bunun mərkəzindədir şəlakət. Bəs kənarları necədir? Əsdiyi istiqamətlər necə olacaq? Kənar hissələrində isə küləkli olacaq. Asa. Onda hər Deməli bu... hissələrdə alçaq təzyiq deməli Bəli. enən hərəkəti Qalxan havanın hərəkətidir. yağıntılı olacaq. Baxın, antisiklonun mərkəzində sakitçilik hökm sürür, ha, şəlakətdir. Amma külək hansı istiqamətə əsirsə, o istiqamətlərdə hava küləkli olur. Sadəcə mərkəzdə sakitçilikdir, şəlakətdir. Oldu mu? Bəs siklonda necədir? Hara küləklidir, hara sakitdir? Mərkəz hissəsi küləklidir, Hı-hı. yağıntılıdır. Kənar hissələri isə sakitdir. Sakitdir. Yaxşı. Ayrı-ayrı ərazilər üçün səciyyəvi küləklər var. Hansı küləkləri tanıyırıq? Məsələn, Şimali Afrika üçün uyğundur, Aha. Səmum küləyi, Cənub-Qərbi Asiya üçün uyğundur, Xəmsi Əslində, mən küləyi. size deyim, Xəmsin Şimali Afrika, Səmum Kitaptan Ərəbistan ki. başka. Yox, Şimali Afrikada Xəmsin de Ərəbistan tərəfdə, Cənub Qərbi Asiyada Səmum küləklərdir. Bax, belə yadınızda saxlayın. Xəmsin, Səmum. Yarımadası için Həbib küləyidir. Aha. Sonra Şimali Qafqaz regionu için Bora küləyidir. Baykal ətrafı için Sarmadır. İtalya için Sirokkodur. Fransa için ise Mistraldır. İsti quru küləklər. Avstraliya üçün hansıydı dediniz, yadımdan çıxdı. Villi. Vili vili küləklər. Bak, bu Avstraliyada əsən vili vili küləyi isti quru küləkdir yoxsa siklondur? İsti qurudur. Yox, siklondur, qasırğalı küləkdir. İtaliyada Sirocco'dur, Xəmsindir. Tayfun mövzusunda Bəli. demişti, İtaliyadakı Sirocco'dur, Ərəbistandakı Baguio'dur, Xəmsindir, Səmumdur. Bunlar isti quru küləklərdir. Digərləri isə yağıntılı, rütubətli küləklərdir. Yaxşı? düzdür. Ha, keçdik əsas məsələmizə. Deməli, küləklər üzərində çox qalmayacaq. Əsas keçək atmosferdə su, atmosferdə yanıqlar. Yaxşı. Bir tane sual vereyim size. Biz bilirik ki, havada daima buxar şeklinde su olur. Düzdür mü? Bəs deyin görün, bu havaya su necə daxil olur? Yer səthindən Yer səthindən buxarlanma hesabına daxil olur. Düzdür. Buxarlanma üçün nə lazımdır? Buxarlanma üçün günəşin istiliyi lazımdır. Radiasiya. Tutaq ki, istilik var. Başqa nə lazım ola bilər? Rütubət lazımdır. Nə lazım olar? İstilik və rütubət. Deməli, hər ikisi lazımdır. Biri çatmasa, biri olmasa buxarlanma gedə bilər. Xeyr, olmur. Məsələn, qütblərdə istilik
Yoxdur, amma yəni ki normaldan az buxarlanır da, Rütubət dağıntı az buxarlanır, millimetre kifayət buxarlanır. qədər var. Su kifayət qədər var. Amma buxarlanma getmir. Səbəb nədir? Temperaturun olmaması. Düzdür? Biri yoxdur. Təşəkkür. Aysel xanım. Sağ ol. Buxarlanma Bəli. ən böyük kəmiyyətini harda alır? Tropiklərdə. Tropiklərin harasında? Buxarlanma tropiklərin rütubətli Yəni okean səthinə. zonalarında, yəni okean üzərində olan tropiklərdə. Aysa. Demək belə deyək də, buxarlanmanın ən böyük qiyməti tropiklərin okean səthindədir. Düzdür? Səbəb nədir orada? Səbəb orada mənim həm tropiklərdə həddindən artıq istiliyin olması, həm də okeandan gedən rütubət. Bəli, həm Su da rütubətin var, olması. rütubət də var, istilik də Bəs var. buxarlanma ən kiçik qiymətini harda alır? Ən kiçik qiymət olur qütb ətraflarında. Tropik səhralarda, sonra qütblərdə. Niyə Havada sonra tropik səhralarda ən kiçik qiymətini alır? Səbəb nədir? Mənim orada istiliyi çox çoxdur. 2000 mm qədər buxarlanma qabiliyyəti var, amma rütubət yoxdur. Aysa, deməli, tropik səhralarda buxarlanmanın minimal olmasının səbəbi istiliyin olsa da rütubətin olmamasıdır. İstilik olsa da rütubət yoxdur. Ona görə də buxarlanma ən kiçik qiymətini məhz bu ərazidə alır. Razılaşdıq. Qütblərdə niyə görə kiçik alır? Qiyməti kiçik. Qütblərdə rütubət yetərincədir, həddindən artıq çoxdur, amma istilik yoxdur. Orada da İstilik 100 yoxdur. millimetr, 100 millimetr buxarlanma qabiliyyəti var. Onu da bilir. İstilik 100 millimetre gücü çatır buxarlandırmanın. Aha. Deyin görün mənə, respublikamızın hansı bölgələrində buxarlanma belə deyək də, çoxdur? Misal üçün, buxarlanmanın güclü olduğu deyin. Mümkün buxarlanma yoxsa Yox, buxarlanma mümkün nə? buxarlanma demədim. Sadəcə buxarlanma dedim. Buxarlanma talış zonasında, bir de Böyük Qafqazın cənub Böyük ve Kiçik hissələrində. Qafqazın alçaq dağlıq, qismən orta dağlıq Alçaqdan. hissələri, Lənkəran vilayəti. Burada buxarlanmanın güclü getməsinə səbəb nədir? Yeterince rütubətlə Həm temperaturun olması. temperaturun olması, həm rütubət. Bulutluluğunda, həm də bulutluluğu, alçaq dağlıqdırsa, mən bulutluluğum da çox Yox, olmaz. bulutluluğun olması rütubət verir. Yəni, belə deyək də, rütubət də çox kifayət qədərdir, istilik də kifayət qədərdir, ona görə də buxarlama güclü gedir. Düzdür? Yaxşı, deyin görün mənə, buxarlanmanı bildik. Müəyyən temperatur şəraitində suyun mayedən qaz hala keçməsidir. Düzdür? Bəs yaxşı, mümkün buxarlanma və yaxud da ki, buxarlanma qabiliyyəti deyənə nə başa düşürük? Mümkün buxarlanma ilə buxarlanma qabiliyyəti eyni Eyni şeydir mənə. anlayışdır, bəli. Eynidir. Aha, nədir buxarlanmada? Buxarlanma fərqlidir. Buxarlanma, məsəl üçün mən tropiklərdə mümkün buxarlanma yüksəkdir. Amma ekvatorialda buxarlanmanın özü yüksəkdir. Çünki ekvatorialda rütubət də var, istilik də, amma tropik səhralarda məsəl üçün istilik var, rütubət yoxdur. Orada mümkün buxarlanma gedəcək, ekvatoriallarda buxarlanma. İndi sizin belə deyək də, sizin fikrinizcə ekvatorial enliklərdə mümkün buxarlanma yoxdur. Xeyr, var. Cüzi fərqli, məsələn, tropik ekvatorialda 25-dir. Sadəcə ekvatorialda buludluluq da güclü qarışdırdı. Ekvatorialda dərəcə fərqinə görə də qismən fərqlənir tropikdən, qismən. Yox. İndi deyin görün mənə, ekvatorial enliklərdə buxarlanma güclüdür, yoxsa buxarlanma qabiliyyəti güclüdür? İkisi de mənim güclüdür. Buxarlanma qabiliyyəti də var, buxarlanma da var. Rütubət də var, temperatur da var. Tamam, təşəkkür. Şəfəq xanım. Benim. Deyin görün mənə, buxarlanma qabiliyyətindən asılıdır, yoxsa buxarlanma qabiliyyəti buxarlanmadan asılıdır? Ama buxarlanma qabiliyyətindən asılıdır. Çünki ən maksimum buxarlanma qabiliyyəti ola bilər. Buxarlanma qabiliyyətindən çox Deyirəm olmamalıdır. ki, tropik enliklərin okean səthində buxarlanmanın qiyməti buxarlanma qabiliyyətindən bir qədər üstündür. Doğru dedim, yanlış Ola dedim. bilməz. Heç vaxt elə bir şey ola bilməz. Niyə?
Çünkü buxarlanma qabiliyyəti həmin ərazidə maksimum buxarlanma qiymətini göstərir. Maksimum buxarlanma deyəndə də ki, buxarlanan miqdardakı onun ötüb keçə bilməz maksimum həmin qiymət Bəli, almalıdır. belə deyək də, tutaq ki, qabiliyyət, mümkün buxarlamada, yəni buxarlanma qabiliyyəti. Tutaq ki, 2000 millimetrdirsə, 2000 millimetrdirsə, buxarlanma. 2000-dən keçə bilməz. Bax, həmişə kiçik bərabər olacaq 2000-ə, 2000 millimetrə. Onu heç vaxt keçə bilməz. Qabiliyyət 2000 millimetrə qədərdirsə, sizcə 2000 millimetrdən artıq buxarlandıra bilər? Qətiyyən. Ondan kiçik ola bilər. Amma ona bərabər də ola bilər. Ondan böyük heç vaxt ola bilməz. Yaxşı. Deyin görün mənə hansı ərazilərdə buxarlanma ilə buxarlanma qabiliyyəti arasında fərq minimumdur, kiçikdir. Ekvatorda. Ekvatorial enişlərdə başqa harda deyə bilərik? Başqa. Tropikallərin okean səthində fərq kiçikdir yoxsa böyükdür? Yox, fərq az olacaq. Bəs tropik enliklərin... Okean səthində fərq olacaq. Aha, bəs tropik enliklərin səhralarında necədir? Onda fərq çox olacaq, ən çox orada olacaq. Ay, sağ ol. Deməli, buradan belə nəticə əldə edirik ki, buxarlanma ilə buxarlanma qabiliyyəti arasında fərq ərazinin quraqlıq dərəcəsini göstərir. Harada fərq böyükdürsə, ərazi isti və quru ərazidir. Harada fərq kiçikdirsə, ərazi isti rütubətli ərazidir. Razılaşdıq? Tamam. Ekvatordan qütblərə doğru buxarlanma qabiliyyətinin enişlər üzrə deyə bilərsinizmi? Ekvatorial, tropik, mülayim qütb enişlərinə nə qədərdir buxarlanma qabiliyyəti? Onun qiymətlərini bilmirəm mən. Ekvatorial enişlərdə 1000 millimetrdir. Tropiklərdə 2000 millimetrdir. Mülayimlərdə 800. Qütbdə də 100. Qütblərdə isə 100 millimetrdir. Düzdür? Bax, bunu yadda saxlayın. Axı, o buxarlanma qabiliyyəti deyil o. Hə, da ilə mən də bunu soruşurdum da. Buxarlanma qabiliyyəti. Hə. İndi bir dənə diqqətdən bura baxaq. Tropik enişləri görürük. Düzdür? Tropiklərdə 2000 millimetr. Ekvator boyu ərazilərə günəş şüaları tropiklərə nisbətən il boyu daha böyük uzaqla düşür. Bəs niyə görə tropik enliklərdə qabiliyyət ekvatorial enliklərlə müqayisədə 2 dəfə artıqdır, daha çoxdur? Səbəb? Ekvatorda bolluq çoxdur, tropiklərdə isə bolluq yoxdur, azdır. Yaxşı, Respublikamızın yüksək dağlıq əraziləri, bir anlıq dağların yuxarı hissələrini, suvarıcılarını fikirləşin. Qabiliyyət, buxarlanma qabiliyyəti böyükdür, kiçikdir. Buxarlanma qabiliyyəti çox olacaq, amma buxarlanma az olacaq. Yüksək dağlıq ərazilər. Baxın, məsəl üçün, yan silsiləni fikirləşin. Yan silsilə. Buxarlanma qabiliyyəti üçün nə lazımdır? Temperatur lazımdır, da düzdür. Harada temperatur çoxdursa, orada qabiliyyət çox olacaq. Razısınız da yəqin mənimlə. Buxarlanma qabiliyyəti deyəndə, müəllimlər, elə temperatur fikirləşin. Temperatur elə Bəli. Mən orada baxdım burada, temperatur yoxdur, buxarlanma qabiliyyəti deyilsin. Məsih xanım, xarş edin, bizi deyək etsə bilir olar. Baxın, Şəhlə xanım, yox, üzr istəyəm, Şəfək xanım. Buxarlanma qabiliyyəti suyu buxarlandıra biləcək qabiliyyətdir, bacarıqdır da belə deyək, düzdürmü? Suyu buxarlandıra bilməsi üçün nə lazımdır? İstilik olmasa su buxarlanar. Rütubət lazımdır, istilik rütubət. Yox, suyu buxarlandırmaq üçün qabiliyyəti deyirəm. İstilik olmasa, o su buxarlana biləcək? Xeyr. Ay, su, buxarlanmayacaq da, düzdür. Məsəl üçün, qaba suyu qoyun, o suyu altında istilik yaratmasanız, o qabda buxarlama gedəcək? Xeyr. Amma istilik yaratsanız orada, mütləq gedəcək. Hətta xodu çox versəz, daha çox gedəcək, düzdürmü? Deməli, qabiliyyət deyəndə nə başa düşürük? Temperatur başa düşürük. Buxarlanma qabiliyyəti deyəndə nə başa düşürük? Temperatur başa düşürük. Əgər temperatur çoxdursa, deməli, qabiliyyət də çoxdur. Baxın, niyə görə tropik enliklərdə qabiliyyət çoxdur? Dedim ki, ekvatorda niyə görə azdır, tropikdə ondan iki dəfə çoxdur. Dediniz ki, ekvatorialda bulutluq çoxdur. Tropiklərdə isə bulutsuzluqdur. Görsünüz, tropik daha istidir ekvatorla müqayisədə. Ona görə də qabiliyyət daha böyükdür.
Fikrimi çatdıra bildim. Bax, niyə Aha, görə bildin. qütblərə doğru getdikcə azalır? Fikir verirsiniz, səbəb temperaturun azalmasıdır. Bunu başa düşdükdə yəqin ki. Aha. İndi sual verirəm sizə, yan silsilə. Yəqin ki görmüşsünüz da yan silsiləni. Hər gündə, hər halda görürsünüz, düzdür? Deyin görün, bax bu yan silsilədə, yan silsilədə, Baş Qafqazdan yan silsilədə qabiliyyət böyük olar yoxsa kiçik olar? Qabiliyyət kişi olacaq. Niyə görə? Ay, sağ Temperatur ol. azalır. İndi başa Mən orada düşdünüz. radiasiyayla görmüşəm Yo yo ama. yo, radiasiya soruşmuram mən. Qabiliyyəti soruşurdum. Başa düşdünüz indi? Mən bilmirəm. Mən başa düşdüm. Tamam, təşəkkür. Mən təşəkkür edirəm. Sabah xanım. Sabah Qozayeva. Bəli. Hazırsınız? Bəli. Deməli, buxarlanma nə idi? Buxarlanma qabiliyyəti nə idi? Bildik, düzdür? Onda deyin Bəli. görün mənə, Azərbaycan hansı bölgələrində buxarlanma ilə buxarlanma qabiliyyəti arasında fərq böyük olar? Səhra, yəni quraq ərazilərdə mümkün Araz dağlığını deyə bilərik. Məsələn, Araz boyu Aha. düzənlikləri deyə bilərik. Kürər. Deməli, Respublikamızın bütün isti və quru ərazilərində buxarlanma ilə Tamam, bəli. buxarlanma qabiliyyəti arasında fərq necə olacaq? Böyük olacaq. Çox. Bəs harda kiçik olacaq, fərq az olacaq? Yəni yağıntılı ərazilərdə mən dediyim kimi tanış dağların, məsələn Böyük Qafqazın, məsələn Cənub Şərqini, yəni yüksək dağlıqlarını, sonra Kiçik Qafqazda da yüksək dağlıqları. Aysun. Deməli o ərazilərdə buxarlanma ilə buxarlanma qabiliyyəti az. Yəni harda belə deyək də isti və rütubətli şərait isə, iqlim şəraiti isə orada azdır. Yaxşı, keçdik havanın rütubətliyinə. Havanın rütubətliyi deyəndə nə başa düşürük? Hər dəfə unuduram, yadımdan çıxır. Yəni mən su buxarının miqdarı da orada, yəni tərkibində nə qədər su Havada buxarı varsa. olan suyun miqdarı. Havada olan suya, buxar şəklində olan suya havanın rütubətliyi deyilir. Düzdür mü? Zirvədə rütubətlik var, mütləq rütubətlik, burada nisbi rütubətlik. Aha. Mütləq rütubətlik 1 kub metr havada olan, demək su buxarı, yəni faktiki miqdarının, yəni qramlarla ölçüsüdür, Ay, amma sağ. nisbi rütubətlik onun faizlərlə ölçüsüdür. Baxın. Deyirəm ki, faktiki miqdarını qramla... Videoda Bəli. çox cəza başa salmışdınız. Aha. Faktiki miqdarını qramla deyirəmsə mütləqdir. Bu faktiki miqdarı faizlə deyirəmsə nisbidir. Düzdür. Misal üçün tutaq ki, sinif rəhbərisiniz, sinif rəhbərsiniz. 30 nəfər sinifinizdə jurnal üzrə şagird var. Düzdür mü? Gəlirsiniz səhər-səhər məktəbə, sinif qom girirsiniz sinifə, daxil olursunuz sinifə, deyirsiniz ki, sinif qom davamiyyət necədir? Sinif qom qalxır sizə deyir ki, müəllim, 30 nəfər siyah üzrə şagirdin 30-u da yerindədir. Bu 30 nəfərin 30 nəfəri də yerindədir. Bunu sizə mütləq sayda dedi, yoxsa nisbi sayda dedi? Mütləq. Aha. Deseydi ki, Ama əgər 100 müəllim faiz sinif tərkibində 100 faiz deseydi. yerindədir, o zaman nə deyə, necə formada deyəcək, nisbi şəkildə deyəcək də faizlə demiş olsaydı. Düzdür? Tamam. Yaxşı. Tutaq ki, 6-cı sırada sizin sinifinizdə 5 nəfər şagird icazə aldı, getdi. İndi sinifinizdə neçə şagird qaldı? 25. 25 qaldı. İndi sinif qom deyirsə ki, müəllim 25 nəfər qaldı. Bunu mütləqdən deyir, yoxsa nisbi ilə deyir yenə? Mütləqlər. Mütləqdən deyir. Düzdür mü? Əgər onu faizlə desəydi, Bəli, nisbi olardı. Aysa. İndi sizcə 100 faiz, 20, 30 nəfərin 5 nəfər gedibsə 100 faiz ola bilər sinif yenə? Xeyr, Aysa. orada azalır. Bəli. 100 faizdən aşağı düşəcək. Düzdür? Təxminən nə qədər? 70 neçə faiz eləyir də? 80 faizə yaxın. Aha. İndi dedik ki, havadakı rütubətin qramla miqdarı olur mütləq rütubətlik. Havadakı rütubətin faizlə ifadəsi nisbi rütubətlik. Düzdür mü? İndi bir dənə cümlə deyəcəm. Havanın temperaturu ilə mütləq rütubət tutumu düz mütənasibdir. Doğru dedim, yanlış dedim. Mən mütləq rütubət düz mütənasibdir, amma nisbi rütubət tərs mütənasibdir. Aha. Deyirəmsə ki, havanın mütləq rütubət tutumu ilə temperatur arasında əlaqə düz mütənasibdir, deyirsiniz doğrudur. Çünki, misal üçün, 10 dərəcə temperaturda, 10 dərəcə temperaturda 1 kub metr havanın mütləq rütubət tutumu 9 qramdır. Düzdürmü? Temperaturu 10 dərəcə artırdım, oldu 20 dərəcə Selsi.
O zaman hava da genişlendi. Bunun mütləq rütubət tutumu 17 qalxdı, gram. oldu 17 gram. Fikir verirsiniz, bu da arttı. Bu da arttı. Fikir verdiniz, hər ikisi arttı. Mütləq rütubət tutumu da arttı, temperatur da arttı. Deməli, bunların arasında əlaqə necədir? Düz mütənasibdir. Düzdür mü? Yaxşı, bir tane sual verim sizə. Tropik enişlərin fərz edin ki, okean səthindədir. Fərz edək ki, okean səthidir. Tropiklərin okean səthidir. Bu okean səthində havanın temperaturu ilə nisbi rütubəti arasında əlaqə düz mütənasib ola bilər. Düz olabilir mi uçan saatine? Ola bilər sizcə. Tanesi Nisbi rütubəti deyirəm. Tropik enlərin okean səthində havanın temperatur olur. Ama burada yani temperatür çok olur. Tropik enişlərdə Yanlış su var da, düzdür. Gəlin belə deyək. yani. Tutaq ki, səhər saat 10-dur. Temperaturu ölçdük ki, gördük tropik okeanın üzərində 15 dərəcə Selsiyədir. Düzdür. Fərz eləyək belə deyək də 20 dərəcə Selsiyə bildiyimiz rütubətlə götürək. 20 dərəcə Selsiyədir. Düzdür mü? Həcm nə qədər olacaq 1 kub metr havada? 17 gram olacaq. Düzdür 17. mü? Fərz eləyək ki, bu havada 17 gram həcmli havadır. Fərz edək ki 15 gram var. Düzdür mü? İndi qalxdı gün ortaya yaxın temperatur qalxdı oldu 10 30 dərəcə Selsi. Həcm neçə gram oldu? 30 30 gram. olmalı Aha, da. həcm bura həcmdir. Həcm. Düzdür mü? Bu da faktiki su. Mümkün ortadan sonra bilirsiniz. Misal üçün saat 11, 14 13 radələrində belə deyək də. İndi baxın. Bir var su 20 dərəcədə buxarlana, 1 kub metrdə 15 gram ola. Bir də var 30 dərəcədə. İndi hansında daha güclü buxarlanma gedəcək? 30 dərəcədə güclü buxarlanma gedəcək. Burada həcm genişləndiyi kimi havanın tərkibindəki su da arta bilər. Məsələn 22 gram da ola bilər. İndi fikir verirsiniz. Niyə? Okean səthidir. Misal üçün bir var su 20 dərəcədə buxarlana, bir var 30 dərəcədə buxarlana. Fikrimi çatdıra bilirəm. Yəni biz deyirik ki, temperaturla nisbi rütubətlik tərs mütənasibdir. Bu quru üzərində belədir, bəli. Amma okean üzərində düz də ola bilər. Gəlin indi bax burada belə deyək də 17 grama 15 fərz edək ki 17 gram həcmində 15 gram. Burada neçə faiz olar? 15-in 17-yə nisbəti vuraq 100. Bir dənə hesablayın zəhmət o məsələn. Nə qədər ola burada? 80 faiz olar yoxsa? 25. 88. Hə, 88 faiz. Düzdür. İndi fərz eləyək ki, 30 dərəcəyə qalxdı. 30 dərəcəyə qalxdı. Gəldi belə bir vəziyyət aldı. Görək nə ola bilər? 22 qramın 30 qrama nisbəti. Bir dənə bunu da hesablayın zəhmət olmasa. 2200 bölün. 220-ni 3-ə bölün nə eləyir? 73 faiz. 73 faiz. Aha, görürsüz. Amma burada 22 gram indi verdim deyə nisbi rütubətlik 88 faizdən 73 faizə düşdü. Fərz edək ki, burada mən bunu 22 gram yox, 28 gram versəydim, o zaman indi 280-i bölünsə, indi aşağıdan 280 bölək neçə? 3. Nə olardı? Bir dənə deyim. Vıraq 10. Hə, birbaşa yazın. Neçə faiz? 91. 93. Hə, 93 faiz. Gördünüz, artırdı. Baxın, fikir verirsiniz. 30 dərəcə temperatur artdı, buxarlanma da artdı. Havada suyun miqdarı da artdı. Nəticədə nisbi rütubətlik də qalxa bilər. Fikir verirsiniz. Bu ola da bilər, olmaya da bilər. Bax, görürsünüz, birinci halda... Yani onda bu hücumları böyle deyelim ki, kuru səhvdir Ay, üzerinde. sağ olun. Bəli. Bax, o tam ifadə özünü doğrudur, qurudur. Okean səthi üzərində isə tərsdə ola bilər, düzdə ola. Bax, fikir verirsiniz. Burada iki dənə ifadə, üç dənə verin. Bak birincide 20 dərəcədə 17 gram həcmlidir, 15 gram vardı içerisinde, nisbi rütubət 88% idi. Sonra qalxdı temperatur 30 dərəcəyə oldu, həcm 30 gram oldu. İçərisində 22 grama qədər su olduğu halda nisbi rütubətlik 73% idi. Amma 28 gram olarsa, təbii ki 30 dərəcədə daha çox buxarlanacaq da müəllimlər, düzdür mü? Ola bilər ki 22 gram yox, 30 gram ola bilər. Ola bilər 28 gram ola bilər, 25 gram olar. O zaman görürsüz, nisbi rütubətlik qalxdı 90. 88%-dən baxın qalxdı neçə faizə?
93%. Deməli okean səthi üzərində əsasən çox vaxtı düz mütənasib olur. Niyə görə okeanlarda yağış yağır? Çünki havanın temperaturu isindikcə həcm də genişlənir, havaya daxil olan rütubətin miqdarı da artır və hava 100% doyma həddinə yaxınlaşır və verir yağıntıları. Fikrimi çatdıra bildim sizə, müəllimlər? Yəni bu okeanda bu tam da özünü doğrultmur ki, tərs mütənasibdir. Düz də ola bilər, tərs də ola bilər. Adətən düz mütənasib olur. Fikrimi çatdıra bildim də yəqin ki. Başa düşdünüz? Amma quru səthində isə temperaturla nisbi rütubətlik arasında əlaqə, Savad xanım, necə olacaq? Tərs mütənasib olacaq, düzdür? Misal üçün, belə deyək. İndi deyin görün mənə, hava tuta biləcəyindən artıq tərkibində su buxarı saxlaya bilər, yoxsa bilməz? Bilməz. Bəs ondan az miqdarda saxlaya bilər, bilməz? Ondan az saxlaya bilər, amma yəni ondan çox saxlaya bilmir. Aha, yəni 17 qram həcmdədirsə, havada 18 qram ola bilər? Xeyr, mən. Aha, onu bir dənə də sual verəm. Doymuş havanın temperaturunu artırsam, doymamış havaya çevirirlər. Doğrudur, səhvdir? Doymuş havanın nəyini? Temperatur artırdıqda. Aha. Temperatur artanda mən doymuş olmur da əslində. Doymamış havaya çevrilə bilər, düzdür? Məsələn, 20 dərəcə temperaturlu bir havadır, doymuş havadır. 17 qram tərkibdə su var, düzdürmü? Temperaturu artırdım, 30 dərəcə elədim. İndi bu hava doymuş havaya çevriləcək, yoxsa doymamış hava qalacaq? Yəni 30 qramda, yəni 30 qram olur, onu deyirsiniz? Yox, doymuş, doymamış deyəndə... Məsələn, doymuş hava, yəni məsələn, orada temperatur doymuş havadan uzaqlaşır da, yəni... Çünki orada temperatur artıraq. Savad xanım, görün nə deyirəm? Deyirəm ki, doymuş havanın temperaturunu artırıram. Bu, doymamış havaya çevrilir. İfadə doğrudur, səhvdir. Gəlin, indi onu bir dənə misal üzərində baxaq. 20 dərəcə temperaturlu 1 kub metr havadır. Neçə qram tutumu var? Tutum neçə qramdır? 17. Tutum. Tutum 17 qramdır. Düzdür? Var. Faktiki var 17 qram. Faktiki var içərisində 17 qram. Hava doymuş havadır, yoxsa doymamış havadır? Doymuş havadır. Deməli, yazıram doymuş hava. Düzdür? İndi temperaturu 10 dərəcə artırdım, oldu, deməli, temperaturu artırdım 10 dərəcə, oldu temperatur 30 dərəcə. 1 kub metr havan tutumu neçə qramdır? 30 qramdır. 30 qram. Amma içərisində fakt 17 qram var. İndi sizcə hava doymuşdur, yoxsa doymamışdır? Doymamış. Ay, sağ olun. Deməli, doymuş havanın temperaturunu artıranda olur doymamış hava. Başa düşdünüz, nə deyirik? Bu okean səthində doymuş hava da ola bilər. Bir var 20 dərəcədə hava doymuş olsun, gün ortadan sonra qalxdı oldu 30 dərəcə yenə doymuş olur. Əgər ərazidə rütubət çox, çünki rütubət var da, kifayət qədər rütubət var, temperatur artır, havanın həcmi genişləndiyi kimi buxarlanma da çoxalır. Fikrimi çatdıra bildim. Nəticədə hava doymuş havaya çevriləcək, yaxınlaşacaq. Başa düşdünüz? Amma quru səthində belə deyil. Quru səthində doymuş havanın temperaturu artacaq, olacaq doymamış hava. Ümumiyyətlə, rütubətli ərazilərdə gedişat pozulur da, dəyişir. Yəni, doymuş da ola bilər, doymamış da. Amma quraq ərazilərdə isə belə deyil. Amma biz məsələlərdə həmişə belə götürürük ki, doymuş havanın temperaturunu artırsaq, olacaq doymamış hava. Bəs doymamış havanın temperaturunu azaltsam, ondan su buxarı ayrıla bilər, yoxsa bilməz? Demək ki, doymamış, onun temperaturunu azaldandı məlləm. Aha. Su buxarı ayrıla bilər, yəni doymuş hava ola bilər. Ha? Yox, doymuş hava ola bilməz mə? Ola bilməz, yaxşı. Gəlin başqa bir nümunəyə baxaq, bir. Keçək ikinci, başqa bir nümunəyə baxaq. Fərz eləyək ki, 20 dərəcə temperaturlu 1 kub metr havadır. Düzdür mü? Həcm neçə qramdır? 17 qramdır. İçərisində 14 qram var. Həcm 17 qram, faktiki 14 qram. Doymuşdur, yoxsa doymamışdır? Doymamış. Düzdür? Temperatur düşdü, oldu 10 dərəcə. 1 kub metr havanın həcmi neçə qramdır?
9 gram. İndi bu 9 gram havada 14 gram qala bilər su. 9 litrelik qabda 14 litre su ola bilər. Onu böyle sıkıştırsak mı olar? Siz 9 litrelik qaba 14 litre su yığabilirsinizsə, siz Guinness'in rekordlar kitabına düşə bilərsiniz. Yani ümumiyyətlə qabı sıxışdıranda qabın içindən ala bilirik də. Yani indi sual verim size. Bu 17 Şey, ben gram, onu yemek istemiyorum. aysa 17 gramlık hacimli bir havadır. İçerisinde 14 gramdır. Hacim düştü 14, 17 gramdan 9 grama. Sizce bu 14 gramın hamısı bu havada kalabilir, yoksa ne kadar kalabilir? Sabah. Yeter ki ben başa düşmedim. Demek 14, Bakın görün ne derim. demek 9-5'i. 17 gramlık bir, bak 17 litrelik kap var elinizde. Hele. İçinde de 14 litre su var. Size deyirəm ki, bu kabınızı 17 litre həcmdən 9 litre həcmə salın. Başlayırsınız kabı sıxırsınız. Bu 14 litre suyun neçə litre o kabda qala bilər? 9 litre kabda neçəsi qala bilər? 5'i. Sabah xanım, 14 litre, baxın, 14 gramlık görün ne kaldı deyirəm. ama 14 olabilir. Ben açıklamam. Mən Yani 14, başa düşebilmedim. Sabah xanım, 17 litrelik qabdır. Sıxdınız elə, içinde de 14 litre su var. Düzdür. Başa düşmədiniz. Şimdi dediğinizi anlayabilmedim. 17 litrelik qabdır. İçinde 14 litre var. 3 litre çatmır. Doymuyor da tam dolu değil. Düzdür mü? Size dediler ki bu 17 litre eliyin 9 litre. Siz de kabı sıktınız elediniz böylece bir kap. 9 litre. Neçe litrelik kapdı? İndi size diyelim ki bu 14 litrin hamısı bu 9 litrelik kapda kalabilir. No. Neçesi kalacak? Yani 14'ün hamısı orada kalabilir. Demelim Ne 5 kadar litre kalmalı. kalar? Ne kadar kalacak kabda? İkinci kabda. 9 litrelik kabda 14 litre suyun neyse litre kala. 9'u da alabilirler değil Bəs mi? bunu 9 soruşuram da litre. bayaqda sizden. Yani. 9'u kalacak. Neçesi ayrılacak? 5 Ha, litre ayrı. 5'i. Onu ben de onu diyorum. Can 5'i Siz ayrılır. ayrılan demediniz. Dediniz 5 litre kalar. Mən soruşuram neçesi kalar? Dediniz 5 litre. O ayrılanla 5 litre. Fikrimi çatdırabildim. Demeli burada yalnız neçesi kalacak? 9 gram. Mən sizə sual verdim ki, doymamış havanın temperaturunu azaltsaq, ondan su buxarı ayrılabilir yoksa bilmez. İndi bakın görün ayrıldı yoksa ayrılmadı. Ayrıldı ayrılmadı. Ayrıldı. Aysa neçə gram ayrıldı? 5 gram ayrıldı. Geçti. Demeli Oldu. doymamış havanın temperaturunu salsaq aşağı su buxarı ayrılabilir. Razlaşdıq. Aha. Qaranlıq kalmadı ki. Evet. Tamam. Başa düştüm ben. Çok sağ ol. Siz sağ olun. Teşekkür ederim. Aytəkin xanım, sual verim size. Bir İsmail Məlim. Yaxşı. Deyin görün mənə suyun məlumat. İndi Aytəkin xanıma sual verin. Başka sual vermediğim kaldı iştirakçılardan. Kimse sual vermediğim yoxdur ki. Dəftər qələm hazırlayın. Zəhmət olmasa indi nisbi rütubət məsələləri işləyəcəyik. Aytəkin xanım, deyin görün mənə. Deyin görün mənə. Kondensasiya nədir, sublimasiya nədir? Müəyyən bir temperatur şəraitində su buxarının maye halına keçməsi kondensasiyadır. Kondensasiya nədir? Sublimasiya isə Aha. kondensasiya buluddur, dumandır, nədir adı, şehtdir, yağışdır. Bunların hamısı kondensasiyadır. Sublimasiya isə Aha. bəli, eşidirəm, deyim. Deyin. Tamamlayın fikrinizi. Sublimasiya isə su buxarının mənfi temperatur şəraitinin bərk hala keçməsinə deyilir. Buna sublimasiya Birbaşa berçalı prosesidir. Bu da çözmesi. gedir. Bəli, sublimasiya nəticəsində də doludur, nədir, qardır, sırsıradır, qroqdur.
Buludla dumanın əmələ gəlməsində həm sublimasiya iştirak edir, həm kondensasiya. Yaxşı yadınızda saxlayın. Hər ikisi. Aha, bəli. Aha. Su buxarının kondensasiya və sublimasiya məhsullarının toplanılmasına bulud deyilir. Bulud, və... bulud da özü ütbür olur. Topa bulud, layla bulud, tamam. Bir də lələkvari. İndi bir dənə sual verim sizə. Lələkvari buludlardan aha. Yağan yağıntılar hansılardır? Lələkvari buludlardan yağan... Lələkvari açıq havadır. Mənfi temperaturdur yüksəklikdə. Aha. Bir də oradan yağış yağmır. Deməli, lələkvari buludlardan yağıntı yağmır, düzdür? Bəs bəli. Topa buludlardan yağan yağıntı növləri hansılardır? Topa buludlar leysan yağışlardır. 6 kilometrlikdə yaranır, leysan şəklində yaranır. Laylı buludlar isə göy üzünü 2 kilometrliyə qədər tutandı. O, hündürlüyü 2 kilometrə qədər yüksəkdir. Aha. 2 kilometre yüksəkdə göy üzünü tutur, narın yağışlar yağır. Bu yağış tipi də uzun günlərlə ola bilir. Yağışlar mənşəyinə görə neçə yerə bölünür? Mənşəyinə görə ha. Davamiyyətinə, intensivliyinə. Narın, yox. O siz dediyiniz davamiyyətinə görədir. Mənşəyinə görə, əmələ gəlməsinə görə. Konvektiv. Konvektiv, sonra orografik, bir də frontal. Frontal. Aha. Frontal. Bəli. Konvektiv yağış nədir? Ekvatorialda olan yağışlardır. İsti havanın yuxarı qalxması nəticəsində yaranan yağışlardır. Aha. O nədir? Orada yaranan yağışlardır. Sonra bir də nədir? O bir də dağlarda əmələ gələn yağışlardır. Orografik dağlarda konvektiv ekvatorial enişlərdə, frontal isə cəbhə yağıntılarda, əsasən subtropik mülayim, müxtəlif xarakterli hava kütlələrinin sərhədlərində yaranan yağıntılardır. Düzdür? Bəli. Xəritələrdə eyni yağıntıya malik nöqtələrə birləşən xətlər nə adlanır? İzoketlər adlanır. Dolu nə idi? Yadımdan çıxdı. Nə? Dolu. Su buxarının sublimasiya növüdür. Yəni bərk növüdür. Əsasən yaz payız aylarında olur. Yaz yay aylarında. Ən çox yaz yay aylarında yaranır. Dağlıq ərazilərdə daha çox. Mən yaz payız bilirəm. Yaz payız ayları. Ya payızda da yağır amma ən çox yaz yayın əvvəllərinə falan düşür. Dolu təsərrüfata xeyirlidir yoxsa ziyanlıdır? Çox ziyan verir, hər yerin dağıdır, əkim bitini məhv edir. Rütubətlənmə əmsalı nə idi? Rütubətlənmə əmsalı nədir? Havanın rütubətli su buxarından, necə deyək, belə deyək də, yağıntıların paylanmasını göstərir. Rütubətlənmə əmsalı düşən yağıntının mümkün buxarlanmaya olan nisbətidir. Yağıntı ilə onun nisbəti və ilik yağıntının miqdarından mümkün buxarlanmaya olan nisbətidir. Asıl, rütubətlənmə əmsalı. Rütubətlənmə əmsalının hansı göstəricisində? Bir də ərazinin rütubətlik dərəcəsinin. Aha. Hansı göstəricisində? İfrat rütubətlikdə əmsal neçə olmalıdır? 31-dən çoxdur. İfratda vahiddən böyük olmalıdır, düzdür? Vahiddən böyük, 1,3, 1,5, 1,8 olur. Aha. Bu bitir. Bir də vardı, nədir? Normal bəs. Bilirsiniz hansıdır. Bir də vardı, suların təsirindən olur, nədir, kimyəvi aşılma olur. O, ifrat rütubətlikdir. O da birdən az olur. Yox, ey. Kiçik olduqda 0,1, 0,8. Normalı deyirsiniz. Yox, onu demirəm. İfrat rütubətlikdə kimyəvi aşınma gedir. Bunu demək istəyirsiniz, yəqin siz. Mən bəli də onu dedim. Hə. Normalda, əmsal normal olanda nə yaranır? Əmsal normal nə deməkdir? 0,8, 1 olması deməkdir. 0,8. Aha, bu zaman hansı landşaft yaranacaq? Deməli, normal olanda ən çox nə yaranır o zaman? Çay şəbəkəsi... Meşə, üzvü aləm zəngin olacaq. Normal, yəni 0, məsəl üçün belə deyək də, 900-ün 900-ə və yaxud da ki, 800-ün 800-ə olanda normal meşə yaranır. 100-ün 100-ə də 1 deməkdir. Burada meşə yarana bilməz. Bəli, bəli. Məlumlar, bax, hamısında baxın, vahidə bərabərdir.
Vahide bərabərdir. Bəli, Vahide bəli. bərabərdir. 1, 2, 3. Bunların hansında meşe yaranacak? Elbette 1 ile 2 de meşe yaranacak. 3, 3 de ne olsun vahiddir. Bak 3 de emsal 1'e beraberdi. 2 de emsal 1'e beraberdi. 1 de emsal 1'e beraberdi. Sizce burada 3. de meşe yaranabilir? Meşe olabilir burada. Elbette ki, hamısı bir Müəllimlər, yüzün yüze olan nisbətdə meşe şey olmayan da yaranabilir. olabilmez, yağıntı da azdı. Yağıntı da azdı, Yağıntı da temperatur da azdı. Ne olsun əmsal 1'e beraberdi? olabilmez. Yaxşı. Aytəkçi xan, bir tane de sual verim, keçək məsələlərə. Buyurun, Respublikamızın yüksək dağlıq əraziləri, lap yüksək, Baş Qafqaz silsiləsi, Yan silsilə. Orada rütubətlənmə əmsalı belədir. Rütubətlənmə əmsalı. Düşən yağıntı fərz eləyək ki 600-700 millimetrdir. Mümkün buxarlanma 300 millimetrdir. Bu da ne demektir? 700'ün 300'e təxminən 2 tam onda neçəsə, 2 tam onda 1'e bərabərdir. Deməli, rütubətlənmə əmsalı 2 tam onda 1'e bərabərdir, fərz eləyək. İndi bu ifrat rütubətlikdir, düzdür mü? İfrat Ay, rütubətlənmədir, sağ ol. bəli. Bəs niyə görə dağların yüksək dağlıq hissələrində bataqlıq yaranmır? Demişdi, yaxı ifratda bataqlıq yaradır. Səbəb nədir orada bataqlığa çevrilməməsi? Yağıntının az olması. Bak, yağıntı görmüşsünüz 700'dür. Ha, 700'dü. Ha. Bataklık niye yaranmır? Bəli. Niye əmsal vahiddən böyük olsa da niye orada bataqlıq yaranmır? Bir dəqiqə bilirdim, qoy yatma sahibi birden. Bataklık yaranmamasına səbəb. Aha. Ay Təcik Hanım, çəkiliş gedir ha, bax. Yadımdan çıxdı, ama bir dəqiqə bilirdim niyə orada Bilen var. bataqlık yaranmır. Kim bilirse desin. Dağın zirvəsində dağın bakalım bir necə yaranabilir. Ay su, meyillilik çoxdur. Bataqlık Demek yağan yağışlı, yağışlar yaranmaz sət axınlarıyla axıb çayları qidalandıracaq. Bəli. Təşəkkürlər. Çox sağ olun. Keçdik məsələlərə. Hər Mustafa biriniz... Hanım, keçməzdən əvvəl bir sual versəm olar Əlbəttə mı? olar, buyur mənim. Dərslə bağlıdır. Buyurun mənim. Deməli, biz nisbi rütubətliklə mütləq rütubətliyi tərs mütənasib götürməliyik. Nisbi rütubətliklə mütləq rütubətliyi Bəli. elə mütləq Mənim rütubətliyin anlamasında elə bir asıllıq var mı? gəlin belə deyək. Baxın. Tutaq ki 20 dərəcə temperaturlu 10 dərəcə 20 dərəcə kalkulyator çıxardın hazır. 20 dərəcə temperaturlu 1 kub metr havadır. Həcm neçə qramdır? 17 qram. 14 qram var içərisində. Buradan nisbi rütubəti tapaq. Nisbi rütubət bərabərdir. Bir dənə zəhmət olmasa 1417-yə bölün. Nə qədər elə? 82,3 82%. Düzdür mü? İndi temperaturu qaldırdıq 30 dərəcəyə. 30 dərəcə. 1 kub metr havanın həcmi oldu 30 qram. 30 gram. İçərisində də var 14 qram. Nisbi rütubəti tapın, zəhmət olmasa. İndi 1430-a bölün. 46%. 46 faiz. 46%. Aha. İndi fikir verin. Nisbi rütubə temperatur 20'den 30'a arttı. Gördünüz? Gramda. Ama nisbi rütubət azaldı. Ama grama bakın, həcm də arttı. Yeni bir taza. Elə bu asılılıqdan Mövcud dolayı ki, beraber, mövcud mən dəyişmədi. fikirləşdim. Mövcud dəyiş, mövcud olan bərabərdir. Fikir verirsiniz. İçindəki faktiki, bak bu tutum, yəni həcm, bu faktikidir. Faktiki. İndi deyin görüm, dəyişən nədir? Tutum dəyişdi. Bak temperatur dəyişdi. Fikir verirsiniz, temperatur dəyişdi. Düzdür, arttı. Tutum da dəyişdi. Arttı. Nisbi rütubət də dəyişdi, amma azalma hesabına dəyişdi. Düzdür. Faktiki olan dəyişdi. Aktif o şeyin Qaldı. Amma bu okean səthində dəyişə bilər. Faktiki də qalxa bilər. Çünki buxarlanma gedir axı. Fikrimi çatdıra bildim, tropik kəndlərdən gedir axı söhbət. İndi siz nə dediniz mənə? Mütləq rütubətliklə nisbi rütubətlik arasında asılılıq necə ola bilər? Bəli. Bunların arasında biz asılılıq deməmişik axı. Yani Temperatur. onu soruşdum ki, mesela temperatura göre mütləq rütubətdən də asılılığı götürdük, nisbi rütubətdən də. Oradan yani temperatura göre mən də fikirləşdim ki, mütləqdən nisbi artıq azala bilər mi arasındakı asılılıq? Onu Mütləq, dəqiqləşdirmək baxın, istedim. mütləq tutum, baxın, mütləq tutum arttı.
Nisbi azaldı. Tutum da, tutum arasında fərqlilik var. Bayaqlarım onda dedim ki, havanın temperaturu artdıqca mütləq rütubət tutumu artır, amma nisbi rütubət, yəni içindəki faktiki sudan gedir söhbət. Bu azalır. Yəni havanın temperaturu ilə mütləq rütubət tutumu düz mütənasibdir, amma nisbi rütubət tərs mütənasibdir. Belə demişdim mən. Baxın indi mütləq rütubət tutumu 17 qramdan 30 qrama qalxdı, nisbi rütubət isə 82-dən 46-ya düşdü. Deməli nə görürük? Mütləq rütubət tutumu içindəki faktiki dəyişmədən mütləq rütubət tutumu artanda nisbi rütubət azalır. Bax belə əlaqə yarada bilərsiniz. Arasındakı əlaqə. Ay sağ olun. Eyni ilə düz mütənasibdir. Bəli, belə deyir. Temperaturla nisbi rütubəti tərs mütənasib deyiriksə, mütləq rütubət tutumu ilə də nisbi rütubəti tərs mütənasib deyə bilər. Çünki mütləq rütubət tutumu ilə temperaturla eyni anlayışdır. İkisi də böyüyür. Fikrimi çatdıra bildim? Qəşəng sual idi. Xoşum gəldi. Aydınlıq gətirdik bir iki. Təşəkkür. Başlayaq mı məsələlərə? Başlayaq mı məndən? Tamam. Sadədən mürəkkəbə doğru verəcəm məsələləri. Sadədən mürəkkəbə doğru, hətta doymadan falan belə bir şeylər də olacaq. Yaxşı, müəllimlər. Hər bir havanın mənim 0, 10, 20, 30, 40, mənfi 10, mənfi 20 dərəcə temperaturlu havaların maksimum rütubət tutumunu bilirsiniz də. Yəni onu yazmağı mən ehtiyac görmürəm. Elə birbaşa özünüz eləyərsiniz. Başlayaq, müəllimlər. 10 dərəcə temperaturda 10 dərəcə temperaturda 1 kub metr havanın nisbi rütubətliyi 70%-dir. Doyma üçün çatışmayan rütubəti miqdarını tapın. Buyurun müəllimlər, hesablayın. Günəş xanım, istəyirsiniz siz də yazın. Bu hissələrdən məlumatlısınız siz. Günəş Qocayeva, buradasınız? Bəli, mənim. Məlumatlısınız? Biraz yadımda bəzi şeylər təkrarlamamışam. Tamam. Bu dərəcədə neçə su var falan. Problem deyil, narahat olmayın. Mən hesabladım. Hə, bircə dəqiqə, hələ heç kim deməsin. Deməyin, çünki digər iştirakçıya istər-istəməz biraz təsir eləyir. İştirakçılar var, deyir ki, müəllim, kimsə deyəndə ki, mən hazıram, mən onda şey itirirəm özümü. Tapa bilmirəm, elə bilirəm ki, şey geri qaldım falan. Ona görə deməyin, qoy, soruşacağım indi hamıda. Günel Abdullayeva. Mənim. Hazır. Samaya xanımlar. Rızaquliyeva, Allah belə deyir. Hazır. Hazır. Hazırdır. Şəhla xanım. Bəli, hazır. Aysel xanım. Bəli, hazırdır. Şəfəq xanım. Hazırdır. Əminə xanım, siz dediniz daha ki, danışa bilmirəm. Allah şəfanızı versin. Yəqin ki, hazırdırsa, bilmirəm. Yazın da, ən azından. Sabat xanım. Bəli, hazırdır. Tamam. Gəlin müəllimlər, həll qaydasına baxaq. Həlli. Deyir ki, 10 dərəcə temperaturda 1 kub metr havanın nisbi rütubətliyi 70%-dir. Biz bilirik ki, 10 dərəcə temperaturda 1 kub metr havanın doyma həcmi nə qədərdir? 9 qramdır. Və bu 9 qram hava tam olduqda neçə faiz olur? 100% olur. Düzdürmü? Baxın, bu 9 qramlıq havanın nisbi rütubəti 70%-dir. Yəni, baxın, burada deyir ki, 70% var. Deməli, 100% olması üçün neçə faiz yoxdur? 30% yoxdur. Düzdür mü? Fikrimi çatdıra bilirəm də mənimlə yəqin ki. Elə mənə, bax, bu 9 qramın çatışmayanı soruşur da mənimlə. Baxın, müəllimlər, burada nə soruşur? Çatışmayan rütubəti soruşur. Elə, bax, bu 9 qramın birbaşa 30%-ni tapa bilərəm. Yəni, 9 qrama 100% verib, x qrama 30% və yaxud da buradan x bərabərdir 2,7-yə. Deməli, çatışmayan 2,7-dir. Və bu 1 və yaxud da ki, birbaşa belə də eləyə bilərəm. 9-u vuraram 30-a, bölərəm 100-ə. Yenə də həmin cavab eləyəcək 2,7 qram.
Hamı içi onda 7 gram almışdı. Kim içi onda 7 Benim. almayıbsa desin. Benim. Əla. Günəş xanım başa düşdünüz siz də. Siz yeni qoşulmuşsunuz da dediniz. Benim başa düştüm. Tamam, devam eləyək. İkinci tapşırıq. Bu bir. Keçdi ikinci tapşırıqımıza. İkinci tapşırıqda. Deməli. 20 dərəcə temperaturda 20 dərəcə temperaturda 1 kub metr havanın havada deməli 20 dərəcə temperaturda 1 kub metr havanın nisbi rütubətliyi 70%'dir. 70%'dir. Temperatür 10 derece artarsa bize deyge. Aha. Temperatür 10 derece artarsa havanın nisbi rütubətliyini və çatışmayan rütubətin miqdarını qramla tapın. Buyurun, hesaplayın. Demək, 20 dərəcə temperaturlu 1 kub metr havada nisbi rütubətli 70%'dir. Temperatur 10 dərəcə artdı. Bu zaman havanın nisbi rütubətliyi nə qədər olacaq? Doyma üçün çatışmayan rütubət nə qədər olacaq? Hazırdım ben. Mən də kalkulyator gətirdim, hesablayayım burada. Görüm. Günel Abdullayeva. Ermenim. Hazır. Hazırdım ben. Samay Hanımlar. Hazırdım ben. Belli hazırdım. Şehla Hanım. Hazırdım. Aysel Hanım. Hazırdım ben. Şefek Hanım. Az kaldı. Sabat Gozaeva. Hazırdım anne. Tamam, bir dakika. Şefak Hanım alınmır. Nasıl ne istiyorsam? Başa düşmemişsiniz yoksa eləyirsiniz? Yok siz izah edin. Başa düşmeyene düşmüşüm. Baxaq mənimlər. Deyir ki, 20 dərəcə temperaturlu 1 kub metr havanın nisbi rütubətliyi 70%'dir. Bilirik ki, 20 dərəcə temperaturda 20 dərəcə temperaturda 1 kub metr havanın həcmi neçə qramdır? 17 gramdır. Bu 17 gramlık hava 100% ne zaman olar? Doymuş halde olanda. Ama deri içerisinde 70% rütubet var. Evvelce görün bu neçə gramdır? X gram. Buradan X'i tapıram. X beraberdir. 17 vur 70 böl 100. Ne kadar aldık mənimler? 11 tam 19 eləyir səhv etmirəm. 11 tam 19. Baxın 11 tam 19. Bakın mənimler. Bu 1 kub metr havadır fərz edək ki. 17 gramlık havadır. İçərisində 11 tam 19 gram nə var? Rütubət. Bax 11 tam 19 gram rütubət var ki, bu da həmin bu havanın neçə faizini təşkil edir? 70% təşkil edir. Düzdürmü? Yəqin ki buranı başa düşdünüz. Deyir ki temperatur 10 dərəcə artarsa. Baxın. Birinci halda temperatur 20 derece idi. İndi 10 derece artıbsa, 20 derece temperaturlu hava qalxıb olub neçə derece? 20 derece idi.
10 dərəcə artdı. Neçə dərəcə olmalıdı? 30 dərəcə Selsi. İndi fikir verin. 30 dərəcə temperaturda 1 kub metr havanın da həcmi neçə qram olur? 30 qram. Düzdürmü? İndi fikir verin. 30 qram həcmli havadır. Nə zaman 100% olar? Mövcud ola biləcəyi qədər olduqda. Amma deyir ki, içərisində cəmi 11,9 qram var. 11,9 qram var. Əvvəlcə görək bu neçə faiz təşkil edir. Baxın müəllimə. Elə bil ki, havanın temperaturu bax buradan qalxdı, havanın həcmi də. Fikir verirsinizmi? Genişləndi. Ay. Hə. Hava oldu neçə qramlıq hava? 30 qramlıq hava. Fikir verirsiniz? 30 qramlıq hava. Yenə də 11,9 qram hava rütubət bunun içərisindədir. Deyir bu neçə faiz təşkil edəcək? Müəllimlər, əvvəlcə gəlin bunun çatışmayanını tapaq. Çatışmayanını başqa ilə verək. Bizdən nə soruşur həmçinin? Çatışmayan. Çatışmayan. Baxın, təsəvvür edin ki, 30 litrlik qabda 11,9 litr su var. Neçə litr çatmır müəllimlər? Nə qədər çatmır? 18. Mən 30-dan çıxacağıq. Deməli, çatışmayan nə qədərdir? 18,1 qramdır. Düzdürmü? Deməli, doyma üçün çatışmayanı bildim. 30 olması üçün tam 18,1 qram lazımdır ki, doysun. İndi nə istəyir bizdən? Görək bu 11,9 qram. Bax, burada birinci halda 11,9 qram görsünüz, bu hava neçə faizini təşkil edirdi? 70%-in. Deyil, indi ikinci vəziyyətdə neçə faizini təşkil edir? Buradan x-i tapmaq üçün 11,9-u vuraram 100-ə, bölərəm nəyə? 30-a. Səhv etmirəmsə 39,6-dır, yoxsa 36,9-dur nədir? Neçə 40% yerdir? 39,6. Aha. 39,6. 40%. Deməli bu 11,9 qram ikinci halda havanın neçə faizini təşkil elədi? Fikir verirsiniz müəllimlər? 40%-ni təşkil etdi. Gördünüz? Deməli, çatışmayanımızın miqdarı oldu 18,1 qram. Nisbi rütubətliyimiz oldu 40%. Cavab 40% və 18,1. Kim belə almadısa desin, izah edeyim. Belə almayan var? Müəllim, mən faizi belə almışdım. Düz bura qədər düz gəldim. O 30-dan 11,9-u çıxmağı unutmuşdum. Siz izah edəndən sonra yatmam. Qaranlıq qalmadı ki. Mən də səhvə yol vermişdim orada mən. Problem deyil. Əsas odur ki, mahiyyət etibarilə başa düşdünüz. Aydın oldu Günay xanım. Aysel xanım sizə. Bəli, mən elə bir iki mərtəbəli miqyas məsələsi kimi oradan da onu tapıb bəli. Sonra qoyur olub sizin yerinə. Günəş Qocayeva, siz də başa düşdünüz bu iki məsələni? Bəli, mənim başa düşdüm. Əla. Tamam, davam edək. Kim başa düşmədisə desin. Müəllimlərdən başa düşməyən var? Tamam. Şəfəq xanım çatdıra bilməmişdi. Şəfəq xanım belə almışdı cavabı. Bəli, mənim. Başa düşdünüz? Əla. Əli ilə də gəlmişdim. Necə? Az qalmışdı hesab olmadan. Tamam. Yəni sonları çatdırmamışdım. Yaxşı. Keçdik müəllimlər. Üçüncü məsələ. 30 dərəcə temperaturda 1 kub metr havanın 1 kub metr havanın nisbi rütubəti 60%-dir. Havanın temperaturu 20 dərəcə Selsi azaldı. Bu halda havanın nisbi rütubətliyini və ayrılan rütubətin miqdarını
qramla tapın. Buyurun məlumat, hesablayın. Diqqətli olun. Lamiye xanım hazır. Lamiye xanım yox. Gülen xanım hazır. Yox mən. Biraz yenə ilişdim axırlarla. İzah eləyəsiz baxaram izahına. Yaxşı. Səmaya xanımlar. Hazır. Rıza Quliyeva. Mən də tam hazır deyil. Aha. Şəhlə xanım. Hazırdır. Aysel xanım. Bəli, hazırdır mən. Şəfəq xanım. Hazırdır. Əminə xan, Əminə xanım, Səbat xanım. Hazırdım mən. Günay xanım. Alınmır? Yox mən izah eləyəsiz baxaram. Tamam. Sizə yarın kimi deyədim. Deyir ki, 30 dərəcə temperaturda 1 kub metr havanın nisbi rütbətliyi 60%-dir. Bilirik ki, 30 dərəcə temperaturda 1 kub metr havanın tutumu 30 qramdır. Bu 30 qramlık hava nə zaman 100% olar tam doymuş halda olanda. Ama deyir içərisində cəmi 60% rütubət var. Görün bu 60% rütubət neçə qramdır? X qram. Bundan X qramı tapıram. X qram bərabərdir 18-ə. 30 vur 60 böl 100. O da eləyər neçə qram? 18 qram. Baxın müəllimlər. Deməli 30 qram həcmli bir havadır. 60% içərisində rütubət var. Deməli 18 qram elədi. Bax bu 18 qram rütubətdə həmin 30 qram həcmin neçə faizini təşkil edir? 60%-ni təşkil edir. İndi görün nə deyir. Temperatur havanın temperaturu 20 dərəcə azaldı. Mən demədim ha 20 dərəcəyə qədər azaldı. Sadəcə 20 dərəcə azaldı. Yəni bu 30 dərəcə temperaturlu, bunu belə yazın bir dəqiqə. Bu aha, 30 qram həcmlidir. 30 dərəcə idi. Aha. İndi baxın bu 30 dərəcə temperaturlu hava 20 dərəcə temperaturu düşdü. Yəni 20 dərəcə temperatur nə elədi? Azaldı. 20 dərəcə azaldısa neçə dərəcə temperaturlu havaya çevriləcək? Oldu 10 dərəcə temperaturlu 1 kub metr hava. 10 dərəcə. Ay sağ ol. İndi əlbəttə ki 10 dərəcə temperaturlu 1 kub metr havanın həcmi də azalmalıdır. Neçə qram olacaq? Hansı həcmli hava olacaq? 9 qram. Ay sağ ol. 9 qram həcmli havadır. 9 qramda 100%. Fikir verin. İndi bu hava 18 30 qramlıq havadan 9 qramlıq havaya çevrildi. İndi burada faktiki olaraq içərisində 18 qram var idi. Bu 18 qramlıq hava, daha doğrusu 18 qram miqdarında hava rütubət 30 qram həcmdə idi. İndi həcm 9 qrama düşdüsə, sizcə bu 18 qramın hamısı bu havanın tərkibində qalar? Onda 18-dən 9-u çıxmalı. Bəli, bax bu 18 qramın, baxın, baxın bu 18 qramın 9 qrama ayrılmalıdır. Yerdə qalmalıdır neçə qram? 9 qram. Bax elə bil ki, Günay xanım, 30 litrlik əlinizdə bir dənə qab var. İçərisində 18 litr su var. Düzdür?
Size deyirlər ki, bu 18 litri, 30 litrlik qabı 9 litrlik qaba çevirin. Sizin də qabda 18 litr su var. Siz də başlayırsınız qabı sıxırsınız. Sıxırsınız 9 litrlik qaba çevirirsiniz. İçərisində də 18 litr su var idi. Bu 9 litrlik qab şəklinə düşəndə bu suyun neçə litri qala biləcək qabda? 9 litri qalacaq da, düzdürmü? Qalanı hamısı nə edəcək? Tökülməli yerə, düzdür? Demək bax burada 18 qramın 9 qramı ayrıldı. Yerdə nə qədər qaldı? 9 qram. Bax, həmən bax, bu 9 qramdır ki, bax, burada oldu. Bu da havanın tam doymuş vəziyyətdən gəlməsinə səbəb olacaqmı? Və salam, qarardı getdi. Ayrılan rütubətin miqdarı. Hələ, hə. Cavab, ayrılan olur 9 qram. 9 qram. Nüsbi rütubət də olur 100%. Əgər bundan su buxarı ayrılırsa, avtomatik siz onu 100% düşünün. Çünki ayrılıb tuta biləcəyə qədər qalacaq da, qalan tökülüb getməlidir. Yağıntı şəklində çıxıb getməlidir. Fikrimi çatdıra bildim? Bəli, mən. Qaranlıq qalmadı ki, günə qalın. Xeyr, mən bu məsələdə qaranlıq qalmadı. Bir dənə çıxmamışdım təfiyyilə. Tam başa düşdük? Bəli, bəli. Müəllimlərdən kiməsə qaranlıq qalmadı ki, bu nisbi rütubət məsələləri? Əla. Müəllimlər, sualları... Səmay xanım, siz çıxmaq istəyirsiniz? Onu da yekunlaşdırırıq biz indi. Sizin dərsiniz var idi, yoxsa? Yox, dərsim var. Bayaq çıxdım, əla. Hə, Səmay Alafeyliyeva. Kiminsə testlərdən sualı var, müəllimlər? Topluda birinci hissə topluda. Mən sizə bir dənə məsələ kimi bir şey atmışam da, baxardım. Hə, yox, baxamayacam. Çünki telefon hal-hazırda çəkilişdədir məndə. Siz belə eləyin də, mən bu telefon nömrəsini deyim, ona siz göndərin. Bir dənə qeyd eləyə bilərsiniz. Hal-hazırda dərs keçdiyim planşetin nömrəsinə yığın. Atın, onu WhatsApp-ına atın. 050-763. Hə, zəhmət olunca. Onu vurun kontakta, ona göndərin. Bu, pastiyanı planşetdə olur. İndi telefon da çəkilişdədir. Həmçində onu uçuş rejiminə qoymuşam ki, zəng gəlməsin. Çəkiliş pozulmasın. 763. Hə, 050-763-73-23. Hə, zəhmət olmasa buna göndərin, bir dəqiqə burada baxın. Kiminsə var əlavə topludan sualı falan? Məndə bir neçə səhv var idi, amma səhvləri baxın. Yadımdan çıxdı, mənimdə verəcək suallar. Bəlkə gələn dəfə bir vaxt müzakirə edərik. Problem deyil, varsa verin. Yoxdursa elə onda Şəfər xanım, Şəhlə xanım sualını desin. Kim çıxmaq istəyirsə, çıxa bilər. Qalmaq istəyən qalsın izahata, məsələnin izahatına. Çıxmaq istəyən çıxsın. Göndərdiniz Şəfər xanım, yoxsa Şəhlə xanım. Həmişə səhv salırım sizləri. Alo. Alo. İsmail Məlim. Göndərdim. Siz sual göndərməyə, sizə müraciət eləyirlər. Bəli. Siz MİQ, yəni imtahanı da sual göndərəndə sizə müraciət eləyirlər. MİQ sualları. Yəni, bu il düşməmişdi belə məsələlərdə. Yəni, bu il düşmə şansı çox olardı. Keçən ədalətsiz oldu. Yəni, ancaq bir-iki məsələdən düşdü də. Təmsilə demək olar ki, doğru bir üçün məsələ yox idi bu il. Aha, ona görə deyirəm ki, yəni, kimlər hazırlayır, görən onu? Yox, valla, mənə xəbərim yoxdur. Yəni, tam əminliklə deyirəm ki, sizə mənə bu işdə qətiyyətlə xəbərim yoxdur. Nə deyir burada? Baxaq bizə dəqiqə məsələmizə. Gerək nə deyir? Aha. Deyir ki, temperaturu 30 dərəcə olan otağın ölçüləri 3, 4, 5 olan nisbi rütbəyə 90% bərabərdir. Havanın temperaturu 10 dərəcəyə düşərsə, havadan ayrılan suyun 1 litrlik qabı doldura bilər. Aha, bu başqa cür məsələdir. Bunu belə bir formada eləmək istəyirəm. 30 dərəcə temperaturlu bir dənə otaq təsəvvür edək özümüzdə. Yəni, görüm, yarada biləcəm. Toprağın ölçüləri nədir orada? Deyəcəm.
Şəklini çəkən kimi biləcəksiniz. Otağın həcmini tapmaq lazımdır da, bir günə vurmalıyım. Bir dəqiqə səbirli olaq. Bu olsun bizim otağımız. Düzdür, indi tam düzgün vermədim də, biraz fərqli oldu. Nə deyir, otağın ölçüləri, gəlin 3 metr hündürlüyünü götürək, 4 metr enini götürək, 5 metr də uzunluğunu götürək. Əvvəlcə otağın həcmini tapaq görək, həcm nə qədərdir? Həcm bərabərdir, 3 vur 4 vur 5. Nə qədər? 60 kub metrdir. Düzdür mü? 60 kub metr havadır. 30 dərəcə temperaturlu, 30 dərəcə temperaturlu 60 kub metr havadır. Əvvəlcə gəlin 1 kub metrlə hesabımızı götürək. Neçə faizdir nisbi rütubətlik? 90 faizdir. Düzdür mü? 90 faizdir. Gəlin əvvəlcə 30 qramın 100 faiz. Neçə qramdır? 90 faizdir da. 90 faizdə x qram. Düzdür mü? X qram bərabərdir 27 qram. Aha. Deməli, 1 kub metr havada, bax, bu otağın 1 kub metrində, 1 kub metrində neçə qram var? 17 qram var. Düzdür mü? Temperatur 10 dərəcəyə düşdü. Baxın, 30 dərəcəli hava oldu 10 dərəcəli hava. Düzdür mü? 30 dərəcə olanda 30 qram idi, içində 17 qram var idi. İndi 30 İndi bağışlayın, 27 qram var idi. Fikir verin. İndi 9 qramdır. Bu həcm 9 qramsa, bu 27 qramın burada ancaq 9 qramı qala bilər də, düzdür mü? Neçə qramı getməlidir? 18 qramı gedəcək də. 18 qram. Aha, indi baxın. 1 kub metr havadan, soyma zamanı havadan nə qədər ayrıldı? Ayrıldı neçə qram? 18 qram, düzdür mü? 18 qram. Amma mənim otağım nə qədər idi? Neçə kub metr idi? 60. Aha, indi görüm 60 kub metrdən nə qədər ayrılacaq? X ayrılacaq, düzdür mü? 60-ı vurdum 18-ə. Nə qədər elədi? 1080 qram. Düzdür. Deməli, otaqdan soyma zamanı ayrılan nə qədər oldu? Ayrılan 1080 qram oldu. Düzdür mü? İndi baxın. Bizim 1 litr suyumuz, 1 litr qabımız neçə qramdır? Bu ayrılan 1080 qram deyir. 1 litrlik qabı doldurar, doldurmaz? Doldurar. Hələ artıq da qalar. Cavab nədir? Heç verib ki cavabları orada. Deyib doldurarmı nəyə görə? Hə. Mənə verdikdə cavab. Başa düşdünüz? Bəli, çox sağ olun. Sətin deyil. Qızlar izaha yollamışdılar, amma mən başa düşməmişdim, ona görə yönləndirdim. Yaxşı elədiniz, problem. Əsas indi başa düşdünüz? Çox sağ olun. Buyurun, siz sağ olun. Başqa sual var? Kimsə sual var, başqa? Xeyr, mənim. Heç nə, sualınız yoxsa mənimlər, çıxa bilərsiniz. Sağ olun. Oldu. Sağ olun, gecənsiniz. Mən sizi WhatsApp-dan bilərəm. Bəli? WhatsApp-dan atabilirim sualı. Hə, siz WhatsApp-dan atın sualı. Mən indi telefonu açacağım. Baxarıq. Baxacağım. Aha. Oldu. Hə, sabah atabilirim. Sabah atabilirim. Hə, problemli. Nə vaxt istəsəz atabilirsiniz. Heç bir problem yox. Hə, yaxşı. Oldu. Sağ olun. Sağ olun.